Vaqif müəllimlə əlaqən yaxındır? Vaqif müəllimlə də oğlu ilə də. Allah mənim kimi oğlum bu oyun yeri soxsun. Neylə, abala, neylə? Neylə qaytaracaqsan, neyimiz var? Əlbəttə. Afrikadakı uşaqlar da mənə görə acdılar. Fələstindəki müharibəyə də mən başlamışam. Sən universitetdə Nigar adında qız tanımırdın. Bu o deməkdir ki, Riyad, mən cavan öləcəm. Sabahınki qədər pul çatmasa, maşını satacağım. Özü də deyirlər, şirkətin sahibi cavan oğlandı. Dünənə qədər elə bilirdim ki, tanıyıram. Amma görünür, yaxşı tanımamışam. 50% xeyirxah məqsədlərə xərclənib. Xeyirxah məqsədlər xərc deyil.